Ukraynanın Azov alayının komandirleri Türkiyədən vətənlərinə qayıdıblar. Mariupol şəhərinin müdafiəsində əsas qüvvə olan alay komandirlərinin geri qayıtması isə razılaşmalara zidd olduğundan Rusiya ilə Türkiyə münasibətlərinə təsir göstərə bilər. Azov alayının keçmiş komandirleri Türkiye'den Ukrayna'ya qayıdıblar. Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la görüşen Ukrayna Prezidenti Volodymyr Zelenski şəxsən hərbçiləri vətənlərinə aparıb. Kreml isə Türkiye ve Ukrayna'nı Azov müdafiə komandirlerinin geri qayıtması ile bağlı razılaşmaları pozmaqda ittiham edib. Razılaşmaların şərtlərinə görə 5 komandir münaqişə bitənə qədər Türkiyədə qalmalı idi. Şərtlər həm Türkiyə, həm də Kiyev tərəfindən pozulub. Briqada üzvlərinin geri qayıtması barədə heç kim Rusiyaya məlumat verməyib. Komandirlərin Kiyevə ekstradisiyası Ukraynanın əks-hücum əməliyyatlarında uğursuzluğu ilə bağlıdır. NATO sammitinə hazırlıq kontekstində Türkiyəyə böyük təzyiqlər edilib və Ankara alyansın üzvü kimi onunla həmrəylik nümayiş etdirib. Rusiya hər şeyi çox yaxşı başa düşür. Ukrayna Silahlı Qüvvələri 2022-ci ilin yazında Mariupol'daki Azovstal Metallurgiya Zavodunu 2 ay müddətində Rus hərbçilərindən müdafiə edib. Mayın ortalarında Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı komandirlərə şəxsi heyətin həyatını xilas etmək əmrini verib. Bundan sonra Azovstalın müdafiəçiləri təslim olublar. 2022-ci ilin sentyabrında Rusiya və Ukrayna məhbus mübadiləsi həyata keçirib. Rusiya Federasiyası 215 nəfəri, o cümlədən 5 müdafiə komandirləri, hərbi birləşmənin 100-dən çox döyüşçüsünü, habelə Ukrayna tərəfində döyüşmüş bir neçə əcnəbini azad edib. Müqavilənin şərtlərinə görə komandirlər Ukraynaya qayıda bilməzdi. Zelenski mübadilədən dərhal sonra 5 komandirin müharibənin sonuna qədər Türkiyədə qalacağını söyləyib. Onlar Prezident Rəcəb Tayyip Erdoğanın şəxsi zəmanəti və mühafizəsi ilə Türkiyəyə aparılıb. Məlumata görə komandirlər Türkiyədə qapalı rejimli müəssisədə yaşayıblar. Türkiyə rəhbərliyinin bu jestini tam təsəvvür olmadan şərh etmək çətindir. Türkiyənin T-155 haubitsiyalarının Kiyevə mümkün tədarükü ilə bağlı Ankaranın qərarını gözləmək lazımdır. Əgər doğrudan da Türkiyə bu tədarükü ilə bağlı qərar qəbul edibsə və bununla yanaşı Ukrayna Silahlı Qüvvələrinin yaraqlılarını da azad edibsə, bu həqiqətən də Ukraynanın Kiyevə doğru ciddi dönüşü deməkdir. Bu halda Türkiyə-Rusiya münasibətlərində durğunluq yarana bilər. Eyni zamanda Azov alayı komandirlərinin Ukraynaya verilməsi özlüyündə silah tədarükündən fərqli olaraq elə də ciddi problem deyil. Volodymyr Zelenski Azovçuların qayıdışı ilə bağlı təfərrüatları açıqlamaqdan imtina edib. O deyib ki, elə şeylər var ki, təfərrüatlar gələcək nəticələrə mane olur. Ukrayna prezidentinin ofisi hərbçilərin vətənlərinə qayıtmasının Türkiyə ilə aparılan danışıqların nəticələrinə əsasən mümkün olduğunu bildirib. Hərbi birləşmənin rəhbərlərindən birinin sözlərinə görə komandirlər cəbhəyə qayıtmaq niyyətindədirlər.